Siyasiyyəndə keçirilən qəbulda vətəndaşlar əsasən dini icmaların fəaliyyəti, onların dövlət qeydiyyatına alınması, məscidlərin təmiri, dini marifləndirməklə əlaqədar icmalara vəsaitlərin ayrılması, məscidlərə dini ədəbiyyatın verilməsi və digər məsələlərlə bağlı müraciət ünvanlayıblar. Siyasiyyəndə eləcə də müasir çağırışlar dini durum və vəzifələr mövzusunda regional konferans keçirilib. Çıxış edənlər ölkəmizdə dövlət-din münasibətlərinin yüksək səviyyədə tənzimlənməsi istiqamətində qarşıda duran vəzifələrdən, eyni zamanda tolerantlıq mühitinə, milli mənəvi dəyərlərə bağlılığın gücləndirilməsi barədə danışıb. Ayrı-ayrı dini icmalar bizim mənəvi dəyərlər fondu vasitəsilə təbliğat təşviqatda iştirakla bağlı özlərinin təkliflərini verirlər. Müəyyən layihələrdə iştirakla bağlı təkliflərini verirdilər. Eyni zamanda biz ətraflı dinlədik və müvafiq tapşırıqlar verilibdir. Qaldırılan məsələlər barədə müvafiq addımlar atılacaqdır. Konfransda bildirilib ki, Azərbaycan hökuməti ölkə vətəndaşlarının dini etiqad azadlığına, onların hüquq və azadlıqlarının ayrılmaz bir hissəsi kimi yanaşır. Tolerantlıq mühitinin qorunub saxlanılması üçün hüquqi baza formalaşdırılıb. Azərbaycanda qeyri-müsəlman din icmalarına, müxtəlif dini konfensiya nümayəndələrinə daim diqqət və qayğı ilə yanaşılır. Tədbirin sonunda iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Elmar Əbülfətoğlu, Yusif Məmmədov, CNN.